Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Yani sual verilir ki, şükür səcdəsi üçün dəstəmaz şərtdir mi? Şükür səcdəsi haqqında qısaca olaraq bunları deyə bilərik. Birincisi, şükür səcdəsi qulun Rəbbinə etdiyi şükrün ən böyük əlamətlərindən sayılır. Çünki şükür səcdəsində qulun Rəbbinin qarşısında müti olması, bədənində olan ən şərəfli orqanı, üzünü yerə qoymaqla və həmçinin burada qəlbin, dilin və orqanların da şükrü vardır. Şükür səcdəsi Peyğəmbər sallallahu aleyhi ve sellemdən sabit olan və bir çox insanların tərk etdiyi sünnələrdəndir. Şükür səcdəsi hər hansı bir ümumi nimət baş verdiği zaman, hasıl olduğu zaman, müsibət sovuşdurulduğu zaman və yaxud da müsəlman üçün xüsusi bir nimət hasil olanda şükür səcdəsi olunur. Yəni, fərqi yoxdur. İnsan bu nimətin əldə olunmasına səbəbkar olsun və yaxud da səbəbkar olmasın. İmam Şovkan Rahimullah deyir ki, əgər sən desən ki, Allah Teala'nın bəndələri üzərində olan nimətləri davamlıdır. Hər an qul nimət içərisindədir. Onda mən deyirəm ki, və burada nəzərdə tutulan nimətlər yeni nimətlərdir. Yəni, davamlı nimətlər üçün şükür səcdəsi olmur. Şükür səcdəsi hər hansı bir nimət yeniləndiyi zaman. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm nimətlərin yeniləndiyi zaman şükür səcdəsi edərdi. Və həmçinin səhih olan budur ki, şükür səcdəsi üçün namaza, namaz üçün şərt olan işlər şərt deyildir. Dəstəmaz şərt deyil. Qadın üçün başının bağlı olması şərt deyil və qibləyə yönəlmək və digər şərtlər şərt deyildir. Və bu da bir çox sələflərin görüşüdür. Maliklərin bəzisi bu görüşü seçmişdir. Və bir çox təhqiqatçı alimlər, İbn-i Cərir Ət-Təbər Rahimullah, İbn-i Həzim, Şeyx İslam İbn-i Teymiyyə, İbn-i Qayyim, Şovkani, Sanani və həmçinin müasir alimlərdən Şeyx İbn Baz və Şeyx İbn Hüseymin və Şeyx Abdullah İbn-i Cibrin Rahimullah. Və bunların dəlilləri, dəstəmazın şərt olması və yaxud da namazda şərt olan hər hansı bir şeyin şükür səcdəsi üçün şərt olmasına dəlil lazımdır. Bunun dəlilə ehtiyacı vardır və dəlil də yoxdur. Və bunun vacibliyi haqqında nə Quranda, nə sünnədə, nə icmada, nə də ki, səhih bir qiyasda bir dəlil gəlmişdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə dəlil olmayan əhkamları vacib etmək caiz deyildir. Vacib edə bilmərik. Və həmçinin hədisin zahirində də, necə ki, hədis tirmizdə keçir və həmçinin Abu Davudun sünnən əsərində, İbn-i Macəm sünnən əsərində keçir.
Abu Bekr radiyallahu anhudan enne nebiyye sallallahu aleyhi ve sellem kâne izâ câehu amru sururin av buşşira bihi harra sâciden şâkiran lillah. Yani Peygamber sallallahu aleyhi ve selleme sevindirici bir haber geldiği zaman veya hutta ona müjde verildiği zaman şükür olarak secdeye kapanardı. Ve diğer hadislerde vardır. Bütün bunlar hamısı delalet edir ki Peygamber sallallahu aleyhi ve sellem o haber gelen kimi secdeye kapanır. Yani dəstəmaz alması yani sabit olmuyor, varid olmuyor. Ve hemçinin sahabelerin emellerinden de zahir olan elə budur. Ve hemçinin delillerden eğer dəstəmaz şart olsaydı, şükür səcdəsi üçün veya da diğer namaz üçün şart olan emeller şart olsaydı, bunu Peygamber sallallahu aleyhi ve sellem ümmətinə bəyan edərdi. Çünkü buna ihtiyaç var ve bunu beyan ederdi. Ve hemçinin delillerden şükür secdesinin sebebi gafilden gelir. Ve şükür secdesi etmek isteyen insan da gafilden geldiği için dəstəmazlı olmayabilir. Ve onu şükür secdesini artık geciktirmekle, dəstəmaz alması və yaxud da qusul almasıyla artık səbəb aradan qalxır. Və burada olan sir, bu mənanın sirri artık aradan qalxır, itir. Hansı ki ondan ötürü bu səcdə buyurulmuşdur. Və həmçin dəlillərdən, yəni bu kimi şərtlər, dəstəmaz və qeyri şərtlər, namaz üçün şart olarak buyurulmuştur. Ve buna delalet eden İbn Abbas radiyallahu anhümden gelen rivayetti. Hadis Sahih Müslim'de geçir. Enne Nebiye sallallahu aleyhi ve selleme kharaca minel khalai fe utiye bi ta'amin fe zekaru lehul vudu. Fe kâle uridu en usalliye fe etevadda. Yani Peygamber sallallahu aleyhi ve sellem ayak yolundan çıkır. Ve onun için yemek getirilir ve yemek getirirlerken onun için dəstəmazı hatırlayırlar. Yani bəs dəstəmaz almırsam mı? Ve onda Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, mən namaz mı qılıram dəstəmaz alım? Yani hadisdən başa düşülür ki, yani dəstəmaz namaz üçün şərtdir. Ve şükür səcdəsi də namaz deyildir. Ve şeriyette de onun namaz adlanması gelmemiştir. Ve hemçinin şükür secdesi secdedir, rekat değil veya iki rekat değildir. Ve hemçinin burada tekbirdir, salamdır, səhvlərin düzülməsidir, imamın öne keçməsidir. Yani belə şeyler yoktur. Ve hemçinin racih olan, daha yaxın olan görüş budur ki, şükür səcdəsinin sifəti forması haqqında onun əvvəlində təkbir gətirmək buyurulmamışdır, vacib deyildir. Nə də sonunda, nə təşəhhüd oxumaq, nə də salam vermək. Yəni, şükür səcdəsində təkbir yoxdur, təşəhhüd yoxdur, salam yoxdur. Və bu da İmam Şafii Rahimullahdan nasıl olarak gelmiştir ve hemçinin İmam Ahmed'in bir rivayetinde vardı olmuştur. Çünkü bu Peygamber sallallahu aleyhi ve sellem'den yani sabit olmadı o için. Ve İbn Teymiyye rahimehullah der ki: "La yushra'u fi hada sujud teşahhud au selam." Yani bu secdede yani şükür secdesinde teşahhüd veya hutta salam buyurulmayıp eksine bu bid'ettir. Onu etmək caiz deyildir. Və həmçinin buyurur ki, və əmmə sucudu tilavəti və şükür. Tilavət və şükür səcdəsinə gəldikdə isə Peyğəmbər sallallahu aleyhi ve sellemdən nə də sahabələrdən bu barədə nə salam vermək
gelmiştir ve onlar salam vermezler. Ve buna göre de İmam Ahmed ve başka alimler yani şükür secdesinde salamın olmamalı görüşündedirler. Ve hemçinin tilavet ve şükür secdesi hakkında buyurur ki ve inne nebiye sallallahu aleyhi ve sellem lem yusemmi zelike salaten. Yani Peygamber sallallahu aleyhi ve sellem bunu namaz adlandırmamıştır. Ve bunun için səfə düzülmək gelmeyip ve imamın qabağa keçməsi varid olmuyor. Necə ki cenazə namazında olduğu kimi. Ve hemçinin şükür secdesinde müeyyen bir zikir yoktur. Müeyyen bir zikir vacib değildir. Ve innema yushra'u lis-sajidi en yaqula fi sujudi ma yunasibul maqam. Şükür secdesi eden insan için o makama uygun olarak zikir etmesi buyurulmuştur. Makama uygun olan sözleri demesi buyurulmuştur. Allah'a hamd etmek, şükür etmek, dua etmek, istiğfar etmek buna oxşar sözler. Şokan rahimehullah deyir ki: "Fe in qulta lem yerid fil ahadis ma kana yaqulu sallallahu aleyhi ve sellem fi sujudu şükr fe ma da yaqulu sajidu lişükr." Eğer sen desen ki Peygamber sallallahu aleyhi ve sellem hadislerinde şükür secdesinde ne demek lazımdır? Bu varid olmuyor. Onda bu secdeni eden insan ne demelidir? Deyir ki: "Qultu yenbagı en istekthira min şükrillah." Yani şükür secdesinde şükrü çok atmalıdır. Çünkü şükür secdesidir. Ve hemşire Şeyh Müslümin Rahimullah deyir ki, şükür secdesi minikte giden insan da onu edə bilər. Yani minikte giden insan, yani işare ilə, yani bacardığı qədər əyilməklə, yani şükür secdesini edə bilir. Bununla kifayetlenir. Doğrusunu Allah bilir.